Uzaqdan, uzaqdan, çox, çox uzaqdan Darıxıb gəlmişəm, qaçıb gəlmişəm Ay qonşu, bu evin yiyəsanı Eyvanda çıxardım ayaqqabımı Açdım pəncərəni, açdım qapını Görmədim qonağı qarşılayanı Ay qonşu, bu evin yiyəsanı Yağız sualını yuyur bu evin Külək şüçəsini yoğur bu evin Sükut haykiyunu qovur bu evin Zaman taxtasını oğur bu evin Ay qonşu, bu evin yiyəsanı Qapıda soymuş bir əl yeri var Həyətdə qurmuş ayaq yeri var Alça ağacının sol tərəfində külü laxtalanmış ocaq yeri var Ay qonşu, bu evin yiyəsanı Uzaqdan gəlmişəm, ay ev yiyəsi Darıxıb gəlmişəm, qaçıb gəlmişəm Kül olub gəlmişəm, ay ev yiyəsi Hər dəfə ev yiyəsi Qovurla-qovurla gəlib gedirəm Hər dəfə ev yiyəsi Bu həyat bacadan, qonum-qonşudan soruşub gedirəm Ay qonşu, bu evin yiyəsanı